Xəbər verdiğimiz kimi Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucov noyabrın 27-si saat 18:00 radələrində saxlanılıb. İlk öncə onun evində axtarış aparılıb və daha sonra kanalın ofisində axtarış davam etdirilib. Jurnalistin vəkili Bəhruz Bayramov açıqlama verərək bildirib ki, Əziz Orucova qarşı cinayət məcəlləsinin 188.2 qanunsuz tikinti maddəsi ilə cinayət işi açılıb və şübhəli şəxs qismində saxlanılıb. Hazırda istintaq davam edir. Saxlanıldı. Deməli, həmin cinayət məcəlləsinin müvafiq maddəsinə görə mülkiyyəti hüquq olmayan, icarəsi olmayan torpaqdan qanunsuz istifadə və tikinti aparmaq. Bildiyiniz kimi Əziz Orucov hal-hazırda özünün yaşayış yeri yoxdur. Yaxın qonların evində yaşayır. Həmin ərazidə də sənədsiz torpaq sahələri satılırmış və həm başqa bir şəxsdən torpaq sahəsi alıb özün tikinti aparmaq istəyirmiş və ətrafda da yüzlərlə, minlərlə ev var ki, onların da heç bir sənədi yoxdur. Buna görə də cinayət məsuliyyəti cəlb olundu, axtarış aparıldı ofisdə, evində. Bir onu deyə bilərəm ki, qanunsuz işgüzar olunmadı və hal-hazırda şübhəli şəxs qismində saxlandı. Cinayət məcəlləsi o maddə ilə Məhkəmənin qərarı ilə qərara əsasında həyata keçdi. Yəni məhkəmə müvafiq qərar verir ki, təxirə salınmaz hallarda axtarış eləyə bilərlər. O da məhkəmə müvafiq qərar verdi, mən onun əsasında onu biz bilmirik. Hələlik şübhəli şəxs qismində saxlayıblar. Yəni onu artıq 8 saat müddətinə ya təqsirləndirilən şəxs qismində cəlb eləyib barəsində həbs qəti imkan tədbiri seçmək və yaxud da həbs qəti imkan tədbiri seçməyib, məsəl üçün, başqa yerə gedirlər. Bildiyimiz kimi, həmin maddə sanksiyası 3 ildir. Ona görə də yəni, az ağır cinayətlər qrupuna aiddir. Daimi yaşayış yeri var. İndi baxacaq. Bəhruz müəllim, qanunsuz tikintiyə görə 8 nəfər evə girib axtarış edə bilərmi? İndi bəzi istintaksiyadır, mən onları açıqlaya bilmirəm, onu gələcək açıqlayıram. Amma məhkəmənin qərarı əsasında həyata keçiriblər. Neçənci maddələrdir? Yox, cinayət məcəlləsinin 188.2-ci maddəsi. Problem var idi və hazırda onun vəziyyətini yerdədir. Hələlik vəziyyəti normaldır, indi sabah bir də görüşəcəm, ondan sonra baxacaq.